Quba rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları tərəfindən qayda pozan sürücülər aşkarlanaraq barələrində protokollar yazılaraq xəbərdarlıq edilib. Profilaktik məlumatlar təmin edilməsi məqsədilə nəzarət profilaktiki tədbirlər davam etdirilib. Yol polisinin keçirdiyi tədbirlər zamanı qayda pozan, piyada səkilərini və avtobus dayanacaqlarını zəbt edən, eləcə də müəyyən edilməyən yerlərdə nəqliyyat vasitələrini saxlayan, təhlükəsizlik kəmərindən istifadə etməyən, avtomobilə əlavə avadanlıqlar quraşdıran sürücülərlə profilaktik söhbətlər aparılıb. Sürücülərə parklanma qaydalarına ciddi riayət etmələri barədə məlumatlar verilib. Tədbir zamanı 40-dan çox sürücüyə qarşı inzibati qaydada tədbirlər görülüb. Qarşı əks olağa çıxmaqla ötmə, manevr etmə qaydalarını, sürət həddini aşan, həmçinin nəqliyyat vasitəsini hüquqsuz idarə edən, sərxoş vəziyyətli idarə edən sürücülərə qarşı Quba rayon Dövlət Yol Polis Bölməsi əməkdaşları tərəfindən profilaktiki maarifləndirici söhbətlər aparıldı. Əsasən təhlükəsizlik kəmərindən istifadə etməyən sürücülərə də bir daha tərəfimizdən nəzərlərinə çatdırıldı ki, təhlükəsizlik kəmərindən istifadə etməmək onların həyat və sağlamlığı üçün böyük təhlükə yaradır və bir daha onların həyat və sağlamlığı üçün nə qədər vacib olduğu nəzərlərinə çatdırıldı. Həmçinin bu qaydalara riayət etməyən sürücülərə qarşı tərəfimizdən qanuna müvafiq qaydada tədbirlər görülmüşdür və belə tədbirlərin mütəmadi olaraq davam etdiriləcəkdir. Edilən xəbərdarlıqlara baxmayaraq, qaydaları yenidən pozan sürücülər barəsində isə qanunvericiliyə uyğun olaraq inzibati qaydada tədbirlər görülüb. Emin Kərimov, Cabir Məmmədov, Səs TV, Quba.